Pakistanın müvəqqəti baş naziri Ənvar Ül Haqqakar Fələstinlə həmrəlik əlaməti olaraq ölkədə bütün yeni işləşmələri qadağan edib. Bu barədə Geo Telekanalı məlumat yayıb. Mən bütün paxtanları, fələstinlərlə həmrəlik nümayiş etdirməyə çağırıram. Paxtan xalqı qəm içindədir. Vəziyyəti nəzərə alaraq Paxtan hökuməti yeni ilə bağlı bütün tədbirləri qadağan etmək qərarına gəlib, deyə Kakar televiziya çıxışında bildirib. Bundan əvvəl Birləşmiş Ərəb Əmirliyinin Şarja şəhəri Fələstinlə həmrəlik nümayiş etdirərək yeni il şənliklərinin keçirilməsinə qadağa qoyub.